16-cı fəsil. Burada və indinin istifadəsi. Dinləməyi öyrənin. Terapiyanın ən ilkin addımlarından biri sizin pasiyentinizin şəxsiyyətlər arası problemlərinin burada və indidə ekvivalentlərinin aşkar edilməsindən ibarətdir. Sizin təhsilinizin ən vacib hissəsini burada və indidə diqqətini mərkəzləşdirmək qabiliyyəti təşkil etməlidir. Siz burada və indi dinləməyi öyrənməlisiniz. Hər bir terapevtik seansın gündəlik hadisələri Müxtəlif göstəricilərlə zəngindir. Pasiyentlərin sizinlə məhz necə salamlaşdıqlarına, yerlərində necə oturduqlarına, onları əhatə edən əşyalara baxıb-baxmadığına, seansı necə başlayıb bitirmələrinə, öz tarixçəsini danışmaq tərzinə, sizinlə əlaqə yaratmasına diqqət yetirin. Mənim kabinetim evimdən təqribən 100 fut məsafədə yerləşir və bağın içindən ona doğru doyan bacılı cığır aparır. Və mənim pasiyentlərimizin hər birinin eyni cürla gəldiyinə görə də illər ərzində təhlil üçün xeyli məlumat toplamışam. Çoxları bağ haqqında öz fikirlərini bildirir. Lavandanın şux güllərinin möhtəşəmliyindən, glisinianın ağır şirin ətrindən, çəhrayı, moru, qırmızı, mercanı və tun qırmızı rənglərin ehtişamından bəhs edirlər. Ancaq bəziləri isə bunu etmir. Beləliklə Bir kişi heç vaxt hər hansı bir neqativ qeydini etmək fürsətini əldən vermirdi. Cığırdakı palçıqdan, yağış vaxtı tuta bilmək üçün məhəccərlərin yoxluğundan və ya qonşu evdən gələn bağbanın kombaynerin səsindən şikayətlənirdi. Kabinetimə gələ bilməsi üçün bütün pasiyentlərimə ilk dəfə eyni göstərişləri verirəm. X küçəsi ilə təqribən yarım mil aşağı gəlin. X X küçəsi ilə kəsişənə qədər, sonra XXX prospektinə doğru sağa dönün. Köçdə freskanın işarəsini görəcəksiniz. Bəzi pasiyentlər bu göstərişə şərh verir, bəziləri isə yox. Bir pasiyent özünün ilk gəlişlərinin birində göstərişin barədə öz narazılığını da bildirdi. Orada Takotiyo olduğu halda, orienter kimi freskanı necə seçə bilərsiniz, anlamıram. Takotiyo küçənin qarşı tərəfində yerləşən və dizaynı ilə göz çıxardan Meksika kafesidir. Diqqətlə dinləməyi öyrənərkən bir qaydanı ağlınızda saxlayın. Bir stimul çoxlu reaksiyalar doğurur. Əgər şəxsiyyətlər tərəfindən eyni bir ümumi mürəkkəb stimula reaksiya verirlərsə, böyük ehtimalla bu reaksiyalar müxtəlif olacaqlar. Bu fenomen xüsusilə qrup terapiyasında görünür. Onun gedişatında qrupun üzvləri eyni zamanda eyni stimulu duyur. Məsələn, qrupun üzvlərindən biri ağlayırsa və ya gıcikirsə və ya terapevtlə mübahisə edirsə, Onlardan hər biri bu hadisəyə fərdi reaksiya verir. Niyə belə baş verir? Ancaq bir mümkün izahı var. Hər bir individual şəxsi dünyasına malikdir. Ona görə də hər bir stimul hər biri üçün orijinal məna daşıyır. Şəxsi terapiyada da analoji prinsip gözlənilir. Bircə hadisələr eyni zamanda deyil, ardıcıllıqla baş verir. Başqa sözlə, terapevtin bir çox pasiyentləri onun təcrübəsinin eyni bir stimuluna fərdi reaksiya verirlər. Terapiya rur şəxsiyyətinin realistik formasına oxşayır. Pasiyentlər ona öz qavrayışını, münasibətini və öz şuuraltının mahiyyətini proyeksiyadır. Mən bir sıra əsas təşkil edən fərziyyələr hazırlamışam. Axı bütün pasiyentlər mənimlə bir insanla görüşür. Kabinetimə necə gəlmək barədə oxşar təlimatlar alır. Eyni cılırdan keçir, eyni bir otağa daxil olur. Elə həmin mebelləri görürlər. Beləliklə hər bir pasiyentin fərdi reaksiyası özündə Çoxlu informasiya daşıyır. VRG ya sizə pasiyentin daxili aləmini daha yaxşı başa düşməyinizə imkan yaradır. Kabinetimin qapısının kilidi sındıqda, çip bağlanmasına mane olan zaman, pasiyentlər buna müxtəlif cür reaksiya verirdi. Pasiyent xanimlərdən biri hər dəfə onu əlində saxlayaraq xeyli vaxt itirirdi və hər həftə buna görə o qədər üzrxaqlıq edirdi ki, elə bil onun özü sındırmışdı. Çoxları isə buna heç diqqət ayırmırdı. Bəziləri isə hər dəfə defektə nəzərə çatdırır və israrla mənə onu təmir etdirməyi məsləhət edirdilər. Bəziləri isə hətta çaşqınlıq içində idilər ki, mən onu niyə bu vaxta qədər düzəltmirəm. Hətta salfetkalar üçün nəzərdə tutulmuş bayağı bir qutu belə sizin üçün zəngin məlumat toplamaq üçün səbəb ola bilər. Biri xanım pasiyent hər dəfə salfetkə götürərkən Qutunu yerindən tərpətdiyinə görə üzr istəyirdi. Başqası isə qutuda qalan son salfetkanı götürməkdən imtina edirdi. Başqa biri isə ona salfetka təklif etdikdə qəbul etmirdi ki, bunu özü etməyin iqtidarında olduğunu bildirirdi. Bir dəfə isə boş qutunu dəyişməyi unutduğumu pasiyentim bir neçə həftə ərzində bu barədə xatırlatdı. Hə, bu dəfə unutmamısınız və ya yeni qutu. Siz yəqin ki, bu gün ağır sessiya olacağını gözləyirsiniz. Başqası isə mənə iki qutu hədiyyə gətirmişdi. Pasientlərimdən bir çoxu kitablarımı oxuyurdular və onlar mənim yazıçılığıma reaksiyaları da həncinin zəngin material mənbəyi təşkil edir. Bəziləri mənim bu qədər yazdığımdan qorxuya düşür, başqaları isə mənim üçün maraqlı ola biləcəyimdən təşviş keçirirdi. Pasient xanimlərdən biri isə dedik ki, kitabımın kiçik hissələri ilə kitab mağazasında tanış olub və kontorma pul ödənişi artıq etdiyinə görə onu almaq istəməyib. Mənim diqqətimin defisiti effektinə əmin olan başqaları isə kitablarma nifrət edirdilər. Hesab edirdilər ki, başqa pasiyentlərlə olan sıx münasibətlərimi təsvir etdiyimə görə onlar üçün az sevgi ayırıram. Kabinetin daxili şəraitinə olan reaksiyalara əlavə olaraq terapevtdən daha bir neçə başqa standart nəzarət nöqtələri, məsələn, seansın başlanması və sonu, hesabların ödənilməsi mövcuddur və onları müqayisə üçün material toplamağa kömək edir. Sonra isə əlbəttə ki, daha zərif və mürəkkəb olan, daha bir alət mövcuddur. Psixoterapevtik təcrübənin Stradivarisi, terapevtin daxili məni. Bu alətin istifadəsi və inkişaf ettirilməsi barədə mən hələ çox bəhs edəcəyəm. 17-ci fəsil. Bora da və indiyə ekvivalentlərin axtarışı. Pasiyent başqa insanla uğursuz, qarşılıqlı da münasibətlərdən ibarət olan problem haqqında söhbət etdikdə terapevt necə davranmalıdır? Terapevtlər adətən vəziyyəti çox dərindən öyrənir və yaranmış şəraitdə pasiyentə öz rolunu anlamağa kömək etməyə çalışırlar. Başqa insanların motivasiyasına hesaba alaraq alternativ davranış variantlarını təklif edir və pasiyentin keçmişdə rastlaşdığı nümunələrə axtarır, yəni analoji vəziyyətlərdən necə çıxdığını təhlil edir. Əsrlərin sınağından keçmiş bu strategiya özünün bəzi çatışmazlıqlarına malikdir. Bu iş taktika rasionallaşmaq meylinə malik deyil, daha çox pasiyentin verdiyi qeyri-dəqiq informasiyaya əsaslanır. Borada və indi daha yaxşı üsul təklif edir. EMOMİ strategiyası ondan ibarətdir ki, disfunksional qarşılıqlı münasibətləri üçün borada və indiyə ekvivalent tapılmalıdır. Bu həyata keçirildikdə iş daha dəqiq və təxirə salınmaz xarakter daşımağa başlayır. Bəzi misallar: kit və daimi narazılıq. Kit özü uzunmüddətli kurs keçən, praktik fəaliyyətlə məşğul olan psixoterapevtdir və öz oğlu ilə həddindən artıq çətin qarşılıqlı münasibətləri barədə söhbət açdı. Oğlu ilk dəfə ailənin hər il gerçəkləşdirdiyi səfər və balıqovu səyahətinin hazırlıqlarını öz üzərinə götürüb. Kit oğlunun axırkı ki, böyüdüyünə və onu bu işin məsuliyyətindən azad etdiyinə görə sevinirdisə də, yenə də nəzarətini azalda bilmirdi. Oğlunun bütün planlarını daha erkən vaxtda çəkməyə israrla cəhd edərək dəyişməyə çalışdıqda, oğlu dözməmiş, atasını zəhlə tökən despot adlandıraraq özündən çıxmışdır. Bu vəziyyətdə mən hansı vəzifələri görməli idim? Birincisi, gələcəkdə üstünə qayıda biləcəyimiz uzunmüddətli vəzifəmiz Kitənin nəzarətini azalda bilməməyini öyrənməyimizdir. İkincisi və daha yaxın olanı isə ondan ibarətdir ki, Kitəy təxirə salınmaz təsəlli vermək və ona mənəvi balansını bərpa etməyə kömək etmək lazım idi. Mən ona elə kömək etməyə çalışırdım ki, alınmış mürəkkəb vəziyyəti oğlu ilə bütün həyatı boyu davam edən sevgiyə əsaslanan qarşılıqlı münasibətlərin fonunda keçici bir epizod kimi görməyə imkan yaransın. Mən hesab edirdim ki, vəziyyətin belə təhlili çox qeyri-effektivdir, çünki mən heç vaxt onun oğlunu görməmişəm və onun həqiqi hissləri barədə ancaq ehtimallar qura bilərdim. Bu həllolulmaz vəziyyəti identifikasiya edərək Burada və indi ekvivalentinin tapılaraq həll edilməsinin daha yaxşı olduğunu hesab edirdim. Amma məs hansı hadisəni burada və indi tətbiq etməli? Bunun üçün diqqətlə qulaq asmaq lazım idi. Təsadüfən belə alınmışdı ki, bu yaxınlarda mən kitə bir pasiyent göndərmişdim. Amma pasiyent onunla bir neçə sessiyadan sonra bir daha gəlməmişdi. Bu hadisəyə görə kit uzun müddət ərzində güclü həyəcan keçirmiş və bundan əvvəlki sessiyada bunu mənə etiraf etmişdi. Kate mənim onu çox ciddi məzəmmət edəcəyimə və bir daha ona başqa pasiyent göndərməyəcəyimdən əmin idi. Bu iki hadisənin simvolik bərabərliyinə diqqət yetirin. Hər iki vəziyyətdə kit ehtimal edirdi ki, bu hərəkəti onu həmkərlik yüksək qiymətləndirdiyi insanın gözündə rüsvay edəcək. Mən bu müqayisəni burada və indi epizodundan onun fövqəladə təxirə salınmazlığı və uyğunluğuna görə həyata keçirməyə cəhd etdim. Mən özüm kitin təsvirlərinin obyekti idim və yaranmış vəziyyətə görə onun oğlunun nə hiss edəcəyini təxmin etməyə cəhd etməkdən çox, öz hisslərimi təhlil etmək imkanına malik idim. Mən ona dedim ki, məni tamamilə səf anlayıb. Mənim onun həssaslığına və şəfqətinə heç bir şübhəm yoxdur və əminəm ki, o əla kliniki iş həyata keçirir. Mənim tərəfimdən ağlızdlıq olardı ki, onunla uzunmüddətli ünsiyyət təcrübəmdən sadəcə bir epizoda əsaslanaraq inam itəyim. Buna görə də ona dedim ki, mən ona gələcəkdə də mütləq pasiyentlər göndərəcəyəm. Bu təhlili bitirdikdən sonra mən əminlik hiss edirdim ki, burada və indi aparılmış belə terapiya daha təsirli oldu. Nəinki onun oğlu ilə orada və o vaxt böhranının tədqiq etməli olsaydım, Kate bizim bu görüşümüzü onun oğlu ilə epizodunun təhlilindən daha yaxşı xatırlayacaq. Elis və kobudluq. Elis 60 yaşlı dul qadındır və yeni ər axtarışındadır. Bir neçə uğursuz romanlarından və həyatından heç bir izah olmadan çıxan kişilərdən şişrətlənirdi. Terapiyamızın 3-cü ayında növbəti Maurice adlı bəy ilə gəmi səfərinə çıxmışdı. Maurice xanımın bazarlıq etmək, arsızcasına növbənin əvvəlinə keçmək və ekskursiya avtobuslarında ən yaxşı yerləri tutmaq vərdişindən öz məyusluğunu israr edirdi. Səyahətdən sonra Maurice də yox oldu. Xanımın zənglərinə də cavab verməkdən imtina edirdi. Onun Morislə münasibətlərini təhlil etmək əvəzinə mən Elislə olan qarşılıqlı münasibətlərimə müraciət etdim. Mən əla bilirdim ki, özüm də Moris kimi qaçmaq istəyirəm və çox təsəssübök zövlət təsəvvür edirdim ki, o artıq kursu bitirmək istəyir. Hətta baxmayaraq ki, o utanmadan mənimlə daha aşağı ödənişə görə söhdələşmə aparır. Hələ də ondan belə yüksək ödəniş aldığımın ədalətsiz olduğundan şəhadət edirdi. O heç vaxt ödəniş barədə söz demək imkanını qaçırtmırdı. Onun yaşının nəzərə alınaraq daha az ödənişlə razılaşmaq arzumun olub-olmaması barədə tez-tez soruşurdu. Bundan başqa, o yüksək səslə əlavə bax tələb edir, seansın lap sonunda təxirə salınmaz problemlərindən bəhs edir, yaxud özünün dediyi kimi, sizin boş vaxtlarınızda oxumaq üçün yuxularının gündəliyini, dolulmaq haqqında məqalələrini, jurnalistik terapiyası və ya Freudun səhfləri barədə yazarlarını mənə verirdi. Əməliyyatla bu xanım zərifliyi haqqında heç nə bilmirdi və Morislə olduğu vəziyyətdəki kimi bizim münasibətlərimizə də coxud və vulqar olan nəsə gətirdi. Mən bilirdim ki, bu burada və indi gerçəkliyidir. Məhz bunun üzərində işləmək lazımdır və yekunda xanımın bizim münasibətlərimizi coxudlaşdırdığının dərk edilməsi o qədər faydalı oldu ki, bir neçə ay sonra yaşlı bir cəntilmən Elisdən üzrxaqlıqla dolu olan telefon zəngi qəbul etdiyi zaman bundan çox heyranlanmışdı. Meldred və yaxınlıq əskikliyi. Meldred uşaq vaxtı cinsi zorakılığa məruz qalmış, nəticədə isə əri ilə fiziki münasibətlərində ciddi problemlər yaşayırdı və nigahi dağılma qərəfəsində idi. Əri ona toxunan kimi onun keçmişin travmatik xatirələri təqib etməyə başlayırdı. Bu nümunə onların münasibətləri üzərində qurulmuş işi çox mürəkkəbləşdirirdi. Ona görə də keçmişdən azad olmaq zəruri idi. Bu isə əzablı prosesdir. Bizim burada və indi münasibətlərimizi öyrənərək, mən onun mənə münasibətləri ilə ərnə ola münasibətləri arasında xeyli ümumilik görə bildim. Məntəssə hiss edirdim ki, o seans vaxtı mənə əhəmiyyət vermir. Baxmayaraq ki, o ayəla həmsöhbət idi və uzun müddət ərzində məni əyləndirmək qabiliyyətinə malik idi. Onunla birlikdə iştirak etmək mənə çətin idi. Yəni əlaqəyə girmək, maraqlı tərəf olmaq, ona yaxın olmaq, hansı iş qarşılıqlı hisslərin ayıq olmaq mümkün olmurdu. O çox və qarışıq danışırdı, amma heç vaxt özüm haqqında danışmağımı istəmirdi. Seansı necə qavraddığım barədə heç maraqlanmır və hislərini bir üzə vermirdi. Mənə müraciət edərkən heç vaxt burada olmurdu. Tədricə mən onu bizim münasibətlərimizin iki tərəfliliyinə və onun əsirlikliyinin dərəcəsinə, mənə onun fikir və hislərindən çıxışımı bağladığına diqqətini cəlb etməyə israrla məcbur etdikdə, Mildred ərinə özünə nə dərəcədə yaldlaşdırdığını anlamağa başladı. Və bir dəfə o seansı aşağıdakı sözlərlə başladı: "Nəyə görəsə mən heç nə anlamıram, ancaq indi maraqlı bir şey hiss etmişəm. Biz sevişdikdə heç vaxt Ərvinin gözlərinə baxmamışam."